Pravoslav kilsəsi 6 may tarixində müqəddəs Georginin dəfn gününü qeyd edir. Bütün kilsələrdə səhər tezdən dualar oxunur. Müqəddəs Georgi Gürcü xalqının qoruyucusu kimi hesab olunur və ona qarşı Gürcüstanda xüsusi sevgi var. Xalq arasında Georgoba müxtəlif adlarla müxtəlif yerlərdə keçirilir. Müqəddəs Georgi 3-cü əsrin 2-ci yarısında Kapadokiyada varlı xristiyan ailəsində anadan olub. Sonradan o Roma imperatoru Diogliyaninin rəhbərliyi dövründə sərkərdə olub. İmperator xristiyanlığa qarşı çıxdıqda o imperatoru qəbul etməyib. Müqəddəs Georgi çox əzablar çəkib. 303-cü ildə onu 30 yaşında qətlə yetiriblər. Gürcüstanda Müqəddəs Georginin adına 363 kilsə var idi. Pravoslav kilsəsi Müqəddəs Georginin anım gününü ildə 2 dəfə, mayın 6-sında və noyabrın 23-də qeyd edir. Bu bayram Gürcü bayramı da adlanır, çünki başqa kilsələrə bu bayram Gürcüstandan yayılıb.